Dillər yüyrək etdi nağıllarını. Elə nağıl kimi körpəli yötdü. Atanız, ananız oğullarını Qazaq ellərinə ərmağan etdi. Rəhbərə hörmətlə vali deyirlər. Yollara çıxdınız bu günə sarı. Tutdu əlinizdən valideynlər, Ələ yetirdilər əl çatmazları. Açılmaz gücü var ərənlərin də, Görmüyüm qorxunun ayılmasını. Papaqlı kişilər olun dərində, Xəkəndaz eyliyin rus kepkasını. İşıq gözünüzlə yar soraqlayın. Daha bəhanə yox ləngiyim deyə. Alışıb yanmağa çox da uymuyun. Hərdən kımız için səngiyin deyə. Yaz olsun oranın boz çölləri də. Yaşıl süfrəniz də yam yaşıl ocaq. Daha az qalıbdı türk elləri də. Qana qan olacaq, turan olacaq. Gününüz fırlatsın ilim pərini, Quş qanatla uçun göyün qatına, Tələbə adınız getdi yerini, Hədiyə elədi həkim adına. Ümid diləyənə ruh verin sözlə, Öləziyən cana alov tək gedin, Həkimlər, işiniz, əməlinizlə, Ata ananıza həkimlik edin.